Sağam az məktəbi dostlar, əməni izləyən valideynlər, bu gün səhifə 81-dən etibarən tapşırıqla izah edəcəm. Başımı dəym və qeyd edeyim ki, WhatsApp qrupum və Instagram hesabımın linkini videonun aşağısına yerləşdirmişəm. Bucaq bucağın ölçüsü. Deməli, biz artıq bucaq sözünün mənasını bilirik, artıq bucaq sözü ilə, yəni bucaq anlayışı ilə müəyyən qədər tanışıq. Kəlim görəy, indi biz bucaq haqqında yenilər öyrənəcəyik. Yerə eyni zamanda 4 meteorit yaxınlaşır. Bu meteoritləri ancaq lazer şüaları ilə məhv etmək mümkündür. Qurğular yalnız bir dəfə atəş açır və onların atəş bucaqları dəyişməzdir. Hansı qurğu Hansı metroiti vura bilər? Fikrinizi əsaslandırın. Gördüyünüz kimi A, B, C, D qurğularından çıxan şüallar, L şüası ilə, görsün bu L şüası, L şüası ilə hansı bucaqları əmələ gətirir? Məsələn, biz görürük ki, D bucağında D qurğusundan çıxan şüa 1-ci meteoriti vuracaq və körbucaq əmələ gətirəcək. C qurğusu 3-cü, yəni 3 nömrəli meteoriti vuracaq və 90 dərəcəli, yəni L şüasına nəzərən 90 dərəcəli bucaq əmələ gətirəcək. B qurğusu 4, 3 və 4, deməli, nömrəli meteoroitlər vuracaq və gördünüz kimi burada itibucaq əmələ gətirib. A quruğusu isə deməli ikinci meteoroiti vuracaq və A quruğusu da L şüasına nəzərən deməli itibucaq əmələ gətirib. Deməli uşaqlar burada D quruğusu iki meteoroiti məhv edir. 1-ci və 2-ci, B quruğusu isə 3-cü və 4-cü meteoroitləri məhv edə bilər. Şu hal indi kimə bir şeyə diqqət eləyə? Əgər B cis quruğu ilə, yəni B quruğu quruğusundan çıxan şüa ilə 3-cü meteoroidi məhv etsək, 4-cü meteoroidi digər quruqularla məhv edə bilərikmi? Əlbəttə ki, edə bilmərik. Baxın, ona görə də biz C quruğu ilə əvvəlcə Əvvəldə 3-cü meteoroidi məhv edirik ki, 4-cü meteoroidi B qurğusu məhv etsin. Deməli, burada D qurğusu 3-cü meteoroidi ilk olaraq məhv etdikdə B qurğusu 3-cü meteoroidi məhv etmədən elə təkdə 4-cü meteoroidi məhv edə bilər. Və eyni qayda ilə A qurğusu ilk əvvəl 2-ci meteoroidi məhv edir ki, 1 nömrəli meteoroiddə D qurğusu məhv etsin. Deməli biz tapdıq ki A qurğusu 2 nömrəli meteoroidi, B qurğusu 4 nömrəli meteoroidi, C qurğusu 3 nömrəli meteoroidi, D qurğusu isə 1 nömrəli meteoroidi məhv edə bilər. Başlanğıc nöqtələri eyni olan iki şuanın əmələ gətirdiyi figur bucağa adlanır. Baxın, başlanğıc nöqtələri eyni olan hansı nöqtədir? Baxın, o nöqtəsi OA və OB şoası üçün ortaq nöqtədir və A və B eyni nöqtədə birləşdiyi üçün bucaq əmələ gətirirlər. Və bu bucağı adlandırarkən deyilir ki, AOB bucağı və ya da ki O bucaq bu şuallar bucağın tərəfləri baxın. OA şüası bir tərəfini, əmələ gətirib, bucağın OB şüası da bucağın digər tərəfini əmələ gətirib. Başlanğıc nöqtəsi isə bucağın təpə nöqtəsi adlandır adlanır. Bucağı Tərəflərin üzərində nöqtələri qeyd etmədən də təsvir etməyə olar. Bəli, yəni bir az əvvəl dediyim kimi, mən bura həm deyə bilərəm ki, AOB bucağı, həm də deyə bilərəm ki, O bucağı. Çox vaxt ə, bucaq ə, yəni sözünün yerinə ə, bucaq işarəsindən istifadə olunur. Şəkildəki AOB bucağını belə yazmırlar. Bucaq AOB yaxud sadəcə bucaq O Burada o bucağın təpə nöqtəsidir. Tərəfləri düz xətt əmələ gətirən bucaq açıq bucaqdan. Burada o bucaq açıq bucaqdır. Uşaqlar onu da xatırladım ki, açıq bucağın dərəcə ölçüsü 180 dərəcədir. Şəkildə təsvir olunan bucaqları yazın və növlərini müəyyən edin. Deməli, burada bizə bir nümunə verilib, Bucaq AOB, bucaq AOB iki bucaqdır, bucaq AOC çörpü bucaqdır, DOB bucağı isə açıq bucaqdır. Eyniylə biz burada bucaqların adlarını yazırıq və növlərini qeyd edirik. Deməli, burdakı AOB bucağı iki bucaqdır, burada AOB bucağı düz, AOC bucağı düz, BOD bucağı isə açıq bucaqdır. Deməli, sonuncuda isə AOB. Bucaq DOC iti bucaqlıdır. Bucaq AOD düz bucağı görsən, düz bucağın şərsi də var burada. Bucaq BOD açıq, üzrəm, kör bucaqdır. Bucaq AOC e, kör bucaqdır. Bucaq BOC isə açıq bucaqdır. Misal verə baxaq. Uşaqlar, siz tapşırıq bələdçidə özünüz ə, şəkilləri çəkəcəksiniz bucaqları. Müstəqil iş. Uyğun bucaqları çək. AOB düz bucağı, KLM iti bucağı, DSQ kör bucağı, CFT açıq bucağı. Deməli, birinci bucağımız düzbucaqlı, KLM iti bucaqdır, DSQ kör bucaqdır, CFT isə açıq bucaqdır. 2-ci tapşırığa baxırıq. Bir nöqtədə kəsişən və perpendikulyar olmayan iki düz xətt çəkin. Əgər bir nöqtədə kəsişirsə və perpendikulyar deyillərsə, deməli 90 dərəcə altında kəsişmirlər alınan bucaqları yazın və növlərini müəyyən edin. Deməli bura bir nöqtə qeyd edilir və bu bir nöqtədə kəsişən iki düz xətt çəkir və bu düz xəttlər gördünüz ki uşaqlar perpendikulyar değillər. Və mən bu bucaqları adlandırırım. BOD bucağı AOC bucağı Bunlar oldu. Demə, iti bucaq. Burada yazmışam. Daha sonra DOC BOA. Kör bucaqdı istəsəniz, bunu AOB də deyə bilərsiniz. COD də deyə bilərsiniz. Və açıq bucağımız AOD COB. Bunlar isə bizim açıq bucaqlarımızdır. Bucaq dərəcə ilə ölçülür və baxın, gördünüz kimi belə dərəcə əlidə işarə edilir. Açıq bucaq 180 dərəcəyə bərabərdir, düz bucaq 90 dərəcəyə bərabərdir, iti bucaq kör bucaq düz bucaqdan kiçikdir, yəni 90 dərəcədən kiçik olur. Kör bucaq düz bucaqdan böyük, açıq bucaqdan kiçikdir. Yəni kör bucaq 90 dərəcədən böyükdür, 180 dərəcədən isə kiçikdir. Yəni burada verilən CDE kör bucağı 90 dərəcədən böyükdür, 180 dərəcədən kiçikdir. Yadında, yadda saxla. Çevrə radiusunun başlanğıcı, başlanğıc vəziyyəti 0 qəbul edilərsə, radius onun çevrə üzərindəki ucu 1/4 dövr edərkən 90 dərəcə, 1/2, -də yəni yarım dövr edərkən 180 dərəcə, 3/4 -də dövr edərkən, yəni 3/4 hissəsini dövr edərkən 270 dərəcə, tam dövr edərkən isə 360 dərəcə dönür. Baxın, burada 1/4 hissədir. Burada 1/2 hissədir. Burada 4 hissədən görsəniz 3 hissədir və tam dövr edərkən isə 360 dərəcədir. 1 dərəcə tam dövrün 360-da 1 hissəsidir. Baxın. Bu 1 dərəcədir və bu 1 dərəcə ə, tam dövrün, yəni 360-ın 360-da 1 hissəsidir. Sadəcə bunu yadımıza saxlayaq ki, tam dövrə ə, 360 dərəcədir. Dərəcə ölçülərinə görə bucaqların növünü müəyyən edin. 1-ci bucaq ABC 60 dərəcədir, iti bucaqdır. Bucaq DEF 116 dərəcədir, kör bucaqdır. 90 dərəcəli bucaq düzbucaqdır. 135 dərəcəli bucaq kör bucaqdır. 91 dərəcəli bucaq kör bucaqdır. Əgər 90-a səlib düz bucaq olacaqdı. Amma 91 dərəcəli bucaq kör bucağa mənə gətirir. 23 dərəcəli bucaq isə iti bucaqdır. Yəni bu tapşırığı yazarsan, yazarkən yazacaqsan ki, bucaq ABC = 60 dərəcə, qabağını da yazacaqsan, iti bucaq bucaq DEF bərabər 116 dərəcə. Qarşına yazacaqsınız ki, kör bucaq. Uyğunluğunu müəyyən edin. Burada dərəcələr verilib: 75, 15, 100 və 160 dərəcə. Sizcə 1-ci ABC bucağı neçə dərəcəli bucaq olar? Əlbəttə ki, 160 dərəcəli bucaqdır. Bu fiquru, yəni bu bucağı çəkəcəksiniz, ortasına yazacaqsınız ki, 160 dərəcə. RST bucağı 100 dərəcəli bucaqdır. Çəkəcəksiniz bu hissəyə göy sən üzərinə yazacınız 100. KLM deməli 75 dərəcəli bucaqdır. İti bucaqdır. NOP isə deməli 15 dərəcəli bucaqdır. Tapşırıq 5-də gördük ki, çevirib 5 hissəyə bölünüb, 5 bərabər hissəyə bölünüb və bu hissələrin 2 hissəsini tapmaq istənilir. Yəni 5/2 hissə tapmaq tələb olunur. Yəni 5/2 hissənin əmələ gətirdiyi bucaq. Yəni bucağın dərəcəsi axtarılır. Bunun üçün biz 360-ı bölürük 5-ə, vururuq 2-yə, bərabər olur 144-ə. Deməli bu 2 hissənin əmələ gətirdiyi ə, bucağın dərəcəsi 144 dərəcədir. Eyni qayda ilə digər çevrələrdə də bizə verilmiş hissələrin dərəcəsini tapacağıq. Deməli burada 3C bölünüb və 3-dən 1 hissənin neçə dərəcəli bucaq əmələ gətirdiyini tapmaq tələb olunur. Burada deməli bölünüb 8 hissəyə və 8 hissədən 1 2 3 isən əmələ gətirdiyi bucağın dərəcə ölçüsü soruşulur. Burda 12 hissəyə bölünüb. 12 12 hissədən 2 hissənin baxın 1, 2 hissənin əmələ gətirdiyi bucağın dərəcə ölçüsü soruşulur. Burda isə bölünmüş 12 hissədən 1 2 3 4 5 hissənin əmələ gətirdiyi bucağın dərəcə ölçüsü soruşulur. Ardıcıllıqla 1/3 isə 8/3 isə 12-də 2 isə və 12-də 5 isə tapılır. Məsələ 6. Elxan və Lalə pitsanı 8 bərabər hissəyə böltdülər. Lalə pitsanın 8-də 2 hissəsini, Elxan isə 135 dərəcəli bucağı uyğun hissəsini yedi. Kim daha çox pizza yedi? Deməli biz tapırıq ki, Elxan daha doğrusu lalə 8-də 2 hissəsini yeyibsə, 8-də 2 hissə neçə dərəcəli bucağa uyğundur? Bunun üçün 360-ı bölürük 8-ə, vururuq 2-yə, tapırıq ki, 90 dərəcəli bucağa uyğundur. Və 90 dərəcəli bucaq, yəni 90 dərəcədə 135 dərəcədən kiçik olduğu üçün dedik ki, Elxan daha çox pizza yeyib. Bucağın ölçülməsi transportor Avtomobilin çanılında neçə litr yanacaq qaldığını göstərən cihazda yarım çevrə bərabər hissələrə bölünür. Baxın, bu yarım çevrədir və həmin yarım çevrə bərabər hissələrə bölünür. Cihazın əqrəbinə görə avtomobilin çanılında neçə litr yanacaq var. Deməli, əgər yarım çevrə formalı cihaz 6 bərabər hissəyə bölünübsə və əqrəb də 4-cü bölgün üzərindədirsə, biz bilirik ki Deməli, bu cihaz çənin tutumu 60 litrdir və əqrəb isə çənin 6 hissəyə bölünmüş bu yarım çevrənin 4-cü səsinin üzərindədir. Yəni 6-da 4 hissəsini göstərir. Və 60-ı bölürük 6-ya, yəni 6 hissəyə və vururuq 4-ə tapırıq ki, avtomobilin çanında 40 litr yanacaq var. Əqrəb yarım çevrənin göstərilən diametri ilə hansı bucaqlar əmələ gətirir? Ümumiyyətlə biz burada görürük ki, diametr 80 dərəcəli bucaq əmələ gətirir və Yəni biz diametri, göstərilən diametr 180 dərəcə bucaq kimi qəbul etsək, bu zaman uyğun olaraq 180-in 6-da 4 hissəsini və ya çün 6-da 2 hissəsini tapa bilərik. Deməli 180-i böləcək 6-ya, vuracağıq 4-ə, edəcək 120 dərəcə. 180-i böləcək 6-ya, vuracağıq 2-yə, edəcək 60 dərəcə. Yəni çəndə qalan yanacağın ə, tutumu deməli 120 dərəcəli bucaq əmələ gətirir. İstifadə olunan ə, deməli yanacağın ə, tutumu isə 60 dərəcəli bucaq əmələ gətirir. Yəni baxın bu qalan yanacaq olan hissə 120 dərəcəli bucaq əmələ gətirir. İstifadə edilən hissə isə 60 dərəcəli bucaq əmələ gətirir. Bucaqların dərəcə ölçüsünü müəyyən etmək və onları qurmaq üçün transporterdən istifadə olunur. Bucağı ölçmək üçün transporter elə qoyulur ki, bucağın təpə təpəsi transporterin mərkəzinə baxın, transporterin mərkəzi baxın bu nöqtədədir. Transporterin orta hissəsində uşaqlar bir kiçik hissə olur ki, həmin hissəyə biz onun başlanğıc nöqtəsi deyirik və çəkərkən başlanğıc nöqtənə həmin hissədən qəbul edirik. Deməli, bucağı ölçmək üçün transporter elə qoydu ki, bucağın təpə nöqtəsi transporterin mərkəzinə, bucağın bir tərəfi isə dərəcə şkalasında 0-ın üzərinə düşsün. Baxın, 0-ın üzərinə düşmək. Baxın, görürsünüz, burada 0-ın üzərinə düşüb. Bir tərəf deməli 0-ın üzərinə düşür, təpə nöqtəsi isə transporterin mərkəzinə düşür. Transporterin şkalası üzərində digər tərəfə uyğun ədəd həmin bucağın dərəcəsini göstərir. Baxın, digər tərəf hansı dərəcəni göstərir? Baxın, 60 dərəcəni göstərir. Deməli, bu bucaq 60 dərəcəli bucaqdır. Transporterdə daxili şkala və xarici şkala olur. Baxın, deməli daxili şkala və xarici şkala. Görürsüz, yuxarıdakı isə xarici şkaladır. 0 səviyyəsi hansı şkaladan seçilərsə, ölçmə də həmin şkalada aparır. Əgər biz ə, seçdiyimiz ə, daxili şkaladakı 0 dırsə, deməli, ölçməni daxili şkalaya əsasən qeyd edəcək ki, 60 dərəcədir. Görürsünüz, uşaqlı çöldə kənardakı, yəni xarici şkalada 120 yazdıb, amma biz deyə bilmərək ki, bu AOB bucağı 120 dərəcəldir. Çünki biz əgər daxildəki 0-ın üzərinə qoymuşuqsa, bucağın bir tərəfini, deməli biz bu bucağın ə, digər tərəfini ə, daxildəki şkalanın üzərindəki ədədə uyğun seçəcəyik. Transporter and dediyonu OB şoosu daxili şkalanın 0 bölğüsü üzərində olduğu üçün baxın bir az əvvəl qeyd elədiyim kimi nə deyir? Deyir ki, deyir ki, OB şoosu daxili şkalanın 0 bölğüsü üzərində olduğu üçün AOB bucağının dərəcə ölçüsü 60 dərəcədir. OD şüası xarici şkalan 0 bölğüsü üzərindədirsə, baxın burada OD şüası xarici şkaladakı 0-ın üzərindədirsə, deməli biz bu ə, bucağın dərəcə ölçüsünü xarici xarici ölçünün üzərində olan ə dərəcəyə uyğun olaraq qəbul edəcəyik ki, deməli bu 50 dərəcəli bucaqdır. Yəni bir tərəfi xarici bucağın xarici şkalanın 0 bölücüsü üzərindədir. Ona görə də digər tərəf də xarici şkalan üzərindəki bucağa uyğun götürüləcək. Bucaqların növünü söyləyin, söyləyin və transporter vasitəsilə bucaqları ölçün. Bizə nümunə verilib ki, ə, deməli AOB bucağı iti bucaqdır və 70 dərəcəli bucaqdır. Nə üçün? Çünki OB ə şoası xarici şkalanın 0 bölücüsü üzərindədirsə, digər tərəfdə xarici şkalanın dərəcə ölçüsünə uyğun olaraq qəbul ediləcək ki, bu bucaq 70 dərəcəli bucaqdır. Bu transportorun bu boşluq hissəsini qoydum E nöqtəsinin üzərinə və EF tərəfi xarici şkalanın 0 bölküsü üzərində olduğu üçün biz artıq bu bucağın dərəcə ölçüsünü xarici skala əsasən götürürük və biz görürük ki ə, 30 dərəcədir. Deməli, baxın burada mən qoydum 0 nöqtəsinin üzərinə və 0 nöqtəsinin daha doğrusu ə, eyni qoydum transportun orta hissəsinə, baxın bu boşluq hissəyə və ə, EF tərəfs xarici şkalanın 0 bölgüsü üzərindədir və ona görə də biz xarici şkalaya əsasən deyəcəyik ki, bu bucaq 35 dərəcədir. Görsünüz, 30 ilə 40-ın arasındadır xarici şkalada, xarici ə, bölgüdə. Bucaqların növünü söyləyin və transportordan istifadə etməklə ölçün. Artıq mən ölçmüşəm. ABC bucağı 50 dərəcəli iti bucaqdır, DEF bucağı 35 dərəcəli iti bucaqdır və RCRCT isə 100 dərəcəli kör bucaqdır. Dərəcə ölçüsü verilmiş bucağı qurmaq üçün üçündə transporterdən istifadə olunur. Məsələn, deyək ki, bir bucağın dərəcə ölçüsü verilib ki, 70 dərəcədir və biz bu 70 dərəcəni qurmaq üçün transportordan istifadə edirik. Məsələn, dərəcə ölçüsü 70 olan bucağı belə qurmaq olar. Başlanğıc nöqtəsi qeyd olunur. Baxın, başlanğıc nöqtə qeyd olunur. Və şua çəkirik. İn o nöqtəyə qədər dolunur və bir şüal çəkilir. Transporter elə qoyulur ki, mərkəzi başlanğıc nöqtəsinə dərəcə şkalasında 0 dərəcə isə şoanın üzərinə düşsün. Uyğun şkala üzerində 70 dərəcə tapılır və nöqtə qoyulur. Əgər siz xarici şkalaya əsasən təyin edirsinizsə, edirsinizsə xarici şkalaya baxacaqsınız. Əgər ə, daxili şifr daxili şkala üzərindədirsə, o zaman siz ə, digər tərəfi ə, daxili şkalan üzərində axtaracaqsınız. Yəni digər dərəcəni daxili şkalada axtaracaqsınız. Transporter götürülür, başlanğıc nöqtə qeyd olunmuş nöqtədən keçən şua çəkilir və alınan bucaq 70 dərəcədir. Deməli, baxın, görürsüz mən nöqtənə qeyd etdim, ə, bir O şuası çəkdim, məsələn, OD şuası. İndi mən bura deyini qeyd eləməmişəm. Xarici şkalanın daxili şkalanın üzərində olduğu üçün 0, mən ona görə daxili şkalaya baxsam. Deməli, mən 70 dərəcə üçün nöqtə qoyanda baxın, bura qoyuram. Deməli, mən artıq 70 dərəcə bucağı qura bilərəm. İndi mən Belə çəkirəm, bir az sərgə salıncaq. Deməli, alınır mənim 70 dərəcəli bucağım. Bucaqların növünü söyləyin. Transporter vasitəsi ilə bu bucaqları qurun. Əgər 25 dərəcəli bucaqdan danışırıqsa, ə, deməli iti bucaqdır. 35 dərəcəli bucaq iti bucaqdır. 45 dərəcəli bucaq ə, iti bucaqdır. 50, 60, 75, 80 Mura qədər bütün bucaqlar iti bucaqdır. Yəni 80 dərəcəli bucaq quracaqsınız, 75 dərəcəli bucaq quracaqsınız. 110, 120, 135, 160 dərəcəli bucaqlar isə kör bucaqdır. Baxın mən birini göstərirəm. Görürsünüz, 0 daxili şkalanın daxil şkaladadır. Ona görə də mən daxil şkalaya əsasən 160 dərəcəli bucaq ə, çəkmiş olsam, baxın. Baxın, daxili bucağı əsasən, deməli, mən qoyduğum nöqtəyə qədər bir düz xəç çəkəcəm. Və daha doğrusu şua çəkəcəm. Və ə, alınır 160 dərəcəlik kör bucaq. Yəni digər bucaqlar da eyni yə bu qaydada qurulacaq. Bucağın təpəsindən çıxan və tərəfləri arasından keçən şua onu iki bucağa bölür. Baxın, bu Təpə nöqtədən çıxan şuə onu iki bucağa bölür. AOD və DOB bucağına bölür. Alınan bucaqların dərəcə ölçülərinin cəmi bu bucağın dərəcə ölçüsünə bərabərdir. Yəni burada AOD bucağı 41 dərəcədir, DOB bucağı da 17 dərəcədir. Və onları toplayanda 41 ilə 17-ni ümumilikdə biz AOB bucağının dərəcə ölçüsünü almış oluruq. Bucaqların dərəcə ölçüsünü tapın. Deməli, bizə burada verilib AOD və DOB bucağının dərəcə ölçüsü. Mən 30 dərəcəni və 50 dərəcəni toplayanda tapacam ki, AOB bucağı 80 dərəcədir. Burda isə görsünüz, sadəcə 20 dərəcə verilib. Digər bucağın dərəcəsi verilmir, lakin burda qoyudan işarədən biz bilirik ki, bu 90 dərəcədir. Yəni DOB bucağı 90 dərəcədir. Və 90 dərəcənin də üzərinə 20 dərəcə gəlirəm, tapıram ki, AOB bucağı ə, deməli 110 dərəcədir. Burda da gördüyünüz kimi, uşaqlar, DOK bucağı Baxın, yəni böyük bucaq COK bucağı 90 dərəcədir. Bu 90 dərəcəni 1 18 dərəcəli bucağa bölüblər. Digər tərəfində, yəni POK bucağını da özümüz tapmalıyıq. Biz də 90 dərəcədən çıxacağıq 18 dərəcəni, tapacağıq POK bucağını. Burda isə tapacağıq K o el bucağını. Biz bilirik ki, COK bucağı 180 dərəcədir. 180 dərəcəli bucağı 55 dərəcəli və digər bucağa bölüblər. Digər bucağı dərəcə ölçüsünü tapmaq üçün biz 180-i 180-dən 55-i çıxacağıq. Burda isə biraz daha mürəkkəb formada veriblər sizə, amma bu da asandır. Deməli biz bilirik ki, TCX bucağı 180 dərəcəli bucaqdır və bu 180 dərəcəli bucağı 1, 2, 3 bucağa ayırıblar. Və YCX 60 dərəcədir, YCZ 75 dərəcədir. Deməli mən ZCT bucağını tapmaq üçün 75-in üzərinə 60 gələcəyəm və edəcək 135 və 180-dən də 135-i bu iki bucağı çıxacam, tapacam yerdə qalan digər bucağın dərəcə ölçüsünü. Uşaqlar siz özünüz şəkilləri dəftərə çəkəcəksiniz. Mən sadəcə olaraq həllərini yazmışam. Məsələ həlli. Yol xəritəsində göstərilən iki yolun kəsişməsindən hansı bucaqlar əmələ gəlir? Onların ölçüləri nə qədərdir? Deməli, burada görürük ki, kəsişmədən alınan bucaqlar, deməli, B OA bucağı və ya ta AOB bucağı, COD bucağı, BOD bucağı, AOC bucağı. Bunlar bu iki ə, xəttin kəsişməsinə, yəni iki yolun kəsişməsindən alınan bucaqlardır. Bizə verilib ki, AOC bucağı 60 dərəcədir. Biz ə, məsəl üçün A O B bucağını tapmaq üçün 180-dən 60 çıxacağıq. Niyə? Çünki BOC bucağı açıq bucaqdır və 180 dərəcədir. 180 dərəcədən 180 dərəcəli bucağı da görürsünüz. Ortadan ə, yəni bölünüb iki bucaq ortadan bölmək daha doğrusu. Yəni OA şüası ilə iki bucağa ayrılıb. Alınan AOC bucağı olub 60 dərəcə 180-dən də 60-ı çıxacağıq tapacağıq ki, AOB bucağı da 120 dərəcədir. Eyni qayda ilə digər bucaqları da tapmışam. Orda bizə bucağın biri verildiyi üçün mən sadəcə üç digər qalan üç bucaqları tapmışam. Sifarişçinin ustanın tikəcəyi pilləkənin şəklinə baxıb bundan 15 dərəcə az bucaq ə, təşkil edən pilləkən tikməyə xahiş etdi. Şəkildəki bucağı ölçün. Tikiləcək pilləkən neçə dərəcə bucaq əmələ gətirməlidir? Uşaqlar, mən burada sizin üçün qoyuram. Baxın. Yəni burada rad göstərə bilmirəm çünki bir əlimdə telefon, bir əlimdə də transporter var. Deməli burada Xardı şkalaya əsasən ölçürəm və görürəm ki, 45 dərəcəli bucaqdır bu pilləkənin ölçüsü. Və bu 45 dərəcədən 15 dərəcə az. Görürsüz uşaqlar, digər tərəf, bu yuxarıya tərəf olan hissə 50 daxili şkalada 50 və 40-ın arasındadır. Yəni 45 dərəcədir. Deməli bu 45 dərəcədən 15 dərəcə az olan pilləkən hazırlayacaq. 45 dərəcə - 15 dərəcə = 30 dərəcə. Cavab tikiləcək birləkən 30 dərəcəlik bucaq əmələ gətirməlidir. Biliard şarı divara dəyib qayıdır. D, C, D, JDB və EDA bucaqları bir-birinə bərabərdir. Baxın, bu tərəf və bu tərəf bir-birinə bərabərdir. B, D A bucağı isə düzbucaqdır. Düzbucaqsa deməli bura 90 dərəcədir. Bucaqların dərəcə ölçüsü nə qədərdir? Digər bucaqların dərəcə ölçüsü nə qədərdir? Biz artıq bildik ki, BDA 90 dərəcədir. 90 dərəcəyə və 180 dərəcəyə əsasən biz nəyi tapacağıq? Digər iki bucağı tapacağıq. Deməli uşaqlar, biz A D B bucağının düzbucaq olduğunu biliriksə Deməli, CD E bucağı da açıq bucaqdırsa, deməli CD B ə, və EDA bucaqlarının dərəcə ölçülərinin cəmi tapmaq olar. Bərabərdir. Bunların cəmi bərabərdir 80 dərəcə - 90 dərəcə. Yəni açıq bucaqdan çıxacağıq. Baxın, açıq bucaqdan CDE bucağından biz elə bilək ki, çıxırıq nəyi? ADB-ni çıxırıq. Yəni 180-dən 90 dərəcəni çıxanda ə, bu iki bucağın, baxın CDB və EDA bucaqlarının cəmini tapmış oluruq və tapırıq ki, çıxanda 90 dərəcədir. Və hər iki bucaq da bir-birinə bərabər olduğu üçün, deməli CDB = EDA = 90 dərəcəni də bölürük 2-yə, tapırıq ki, hər bucaq 45 dərəcədir. Və biz bu bucaqları tapdıqdan sonra doğruluğu yoxlamaq üçün 45 dərəcə, yəni CDB + EDA və üstəgəl hansı ki bizim 90 dərəcəli bucağımız olan ADB bucağını topluyuruq, eləyir 180 dərəcə. Kimin fikri səhvdir? Kör bucaqdan kiçik olan bütün bucaqlar iti bucaqdır. Bu yanlışdır. Çünki kör bucaqdan kiçik olan həm iti bucaq var, həm də düz bucaq var. Deməli ananın fikri yanlışdır. Kör bucağın yarısı iti bucaqdır. Kor bucağın yarısı iti bucaqdır. Uşaqlar, gəlin biz bunu sübut etməyə çalışaq. Məsələn, ə, ixtiyari bir kor bucaq 180 dərəcədən kiçik, 90 dərəcədən isə böyükdür. Biz bilirik, kor bucaqlar 180 dərəcədən kiçik, 90 dərəcədən böyük olur. Onda bucağın yarısı 90 dərəcədən kiçik, 45 dərəcədən böyükdür. Bu aralıqda olan ixtiyarı bucaq isə doğuran da iti bucaqdır. Yəni səbirlənin fikri doğrudur. Baxın uşaqlar, məsələn biz düşünək ki, 180 dərəcəli bucaq açıq bucaqdır və onun yarısı 90 dərəcə, 90 dərəcə olacaq. Və 180-dən kiçik məsəl üçün biz 178-i götürək. 178-i 2 bucağa, yəni iki bərabər bucağa bölsək, 2-yə bölsək dü yarısıdır. 2 bərabər hissəyə bölsək, bu zaman bəli, həqiqətən də, ə, deməli, kör bucağının yarısı iti bucaq olacaq. Məsələn, deyək ki, 178 dərəcəli bir kör bucaqdır. Biz onu 2 yerə bölürük. Ə, hər iki tərəf olacaq 86 dərəcə və 86 dərəcə də ə, iti bucaq sayılır. Çünki 90 dərəcədən kiçikdir. 2 iti bucağın cəmi həmişə kor bucaqdır. Bu isə səfdir. Məsələn, bir ə, iti bucaq götürərəm 30 dərəcə, bir iti bucaq da götürərəm 15 dərəcə. Mən bunları toplasam necə 45 dərəcə. Ona görə də ə, 45 dərəcə də İki bucaq olduğu üçün biz deyə bilmərik ki, iki iti bucağın cəmi həmişə kör bucaqdır. Xeyr, iki iti bucağın cəmi, ə, deməli, iti bucaq da ola bilər, iki iti bucağın cəmi düz bucaq da ola bilər. Deyək 45 dərəcə, 45 dərəcə, iki iti bucaqdır. Toplasaq 90 dərəcəli ə, düz bucaq alınacaq. Iti bu deməli Lalənin fikri yanlışdır, Anarın fikri yanlışdır. Iti bucaqla düz bucağın cəmi həmişə kör bucaqdır. Bu fikir doğrudur. İndi isə gəlin bunu sübut eləyək. Məsələn, 90 dərəcədən kiçik bucaqlar iti bucaqdır. 90 dərəcənin üzərinə mən gəlirəm, məsələn, 30 dərəcə. Olacaq 120 dərəcə, kör bucaqdır. Mən 90 dərəcənin üzərinə 89 dərəcə belə gəlsəm, olacaq artıq nə? kör bucaq. Və məsələn, 90 dərəcə ə düz bucaqdır 89 dərəcədə iki bucaqdır. Ə, mən bunları toplayanda deyilir 179 dərəcə və 179 dərəcə də kör bucaqdır. Deməli düz bucaq iki bucaqla düz bucağın cəmi həmişə kör bucaqdır. Yəni Elxanın fikri doğrudur. Məsələ 8. KNL bucağı LNP bucağından 3 dəfə böyükdür. Baxın, deməli KNL bucağı LNP bucağından 3 dəfə böyükdür. LNP bucağı 20 dərəcə olarsa, əgər bura 20 dərəcədirsə, deməli KNL bucağı 20-dən 3 dəfə böyükdür, yəni 60 dərəcədir. Deyil ki, KN P bucağı neçə dərəcədir? 60-ın üzerinə 20-ni gəlirik, edir 80. Deməli, KNP bucağı 80 dərəcədir. Deməli, uşaq belə bir sıxım çəkirik, bucaq LNP 20 dərəcədir, KNL isə həmin bucaqdan 3 dəfə çoxdur. Yəni 20, 20, 20. Tapırıq, 3-ü vururuq 20-yə bərabərdir 60. KNP bucağını da tapmaq üçün 60-ın üzərinə 20 gəlir, edir 80.